Tanrı, Nikolay Andreevich Rimsky-Korsakov 19. əsrdə yaradılmış, 5 nəfərdən ibarət məşhur bəstəkar qruplaşmasının qüdrətli dəstənin əvəz edilməz üzvü olmuşdur. Əsl peşəsi dənizçiliyi olan Nikolayın musiqiyə olan həvəsini onun Balakiryevə olan görüşü daha da artırır. İlk əsəri 3. simfoniya olan bəstəkar, daha sonralar 11 simfoniya, 15 opera, 3 instrumental və orkestral iş, 79 romans və s. bəstələmişdir. Bunlara misal olaraq Satko, Mozart və s. Ölməz Kəşik, Qarqız operalarını, Antar, Şəhrizad, İspan Kapriçosu, Sinfonik Suitalarını və s. göstərmək olar. İndi isə mən sizə ərəb nağılları əsasında yazılmış Şəhrizad Sinfonik Suitası haqqında danışacağım. Şəhrizad proqram əsərdir. Burada bəstəkarın fantastik şərqə, Minbir Gecə nağıllarının obrazlarına olan məhəbbət əks edilmişdir. Nağılın ayrı, bir-biri ilə əlaqəsi olmayan epizodlarını Suitanın proqramı üçün seçən Rimsky-Korsakov ümumi mövzu ilə onları birləşdirmiş olur. Qadınların xəyanətinə əmin olan Sultan Şəhriyar özünə söz verir ki, ilk gecədən sonra bütün həyat yoldaşlarını edam etdirsin. Lakin Şəhzadə Şəhrizad öz həyatını Minbir Gecə ərzində nəql etdiyi nağıllarla xilas edə bilir və hər şeylə maraqlanan Şəhriyar hər dəfə onun edamını təxirə salaraq sonda öz qərarından vaz keçmiş olur. Şəhrizad ona şairlərin şeirlərindən və mahnıların sözlərindən nümunə gətirərək, nağlı nağla, hekayəni hekayə qataraq çoxlu möcüzələr danışmışdır. Suitanın bütün hissələrinə şərq nağıllarının obrazlar səpələnmişdir. Dəniz və Sinbadın gəmisi, Şəhzadə Qələndərin fantastik hekayəsi, Şəhzadə oğlan və Şəhzadə qız, Bağdat bayramı və bürünc atı ilə qayalara çırpılan gəmi. Suitanın 1-ci və 4-cü hissələrində dənizin ifadəli təsviri bu hissələri əlaqələndirir. Suita öz bütövlüyü ilə fərqlənir. Sultan Şəhriyarla Şəhrizadın mövzusu Suitanın bütün hissələrindən keçir. İlk dəfə bu mövzular 1-ci hissəyə girişdə səslənir və burada bəstəkar bizi əsas iştirakçılarla əvvəlcə trombonlara həvalə edilmiş hökümlü, amansız Şəhriyarla tanış edir. Thank you.
melodusu. Əsərlərindədir.